إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Sual verilir ki, Qurandan mənə İmam Hüseyni çağırmaq olmaz barədə dəlil deyə bilərsiniz. Bilərsiniz, bütlərə aid olan ayə yox, ya kimisə ilah həddinə qaldırıb kömək istəmək yox, sadəcə Allahın bəndəsi bilsin, çağırsın. Yəni dəlillər çoxdur və əsas da odur ki, Cin surəsi 18-ci ayədə Allah Teala buyurur ki: "Və ennel məsacidə lillahi fələ təd'u məallahi əhədə." Yəni bütün məscidlər Allahındır. Allahla yanaşı heç kəsi çağırmayın. Allahla yanaşı heç kəsi çağırmayın. Və ərəb dilində də qayda var ki, əgər o nəhy cümləsində o söz qeyri-müəyyənlikdə gələrsə, hər şeyi əhatə edir. Yəni, heç kəsi çağırmayın, istəyir mələk olsun, peyğəmbər olsun. Hətta peyğəmbəri belə, peyğəmbərləri və hətta peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə çağırmaq olmaz. Əgər onları olmazsa, Allaha yaxın olan mələyi və göndərilmiş rasulları olmazsa, Hüseyn radiyallahu anhu və başqalarını heç də yəni olmaz. Və həmçinin burada yəni insan nə bilməlidir? Yəni insan bilməlidir ki, xüsusən də çağıraraq onlardan bir şey istəməsi onları Allaha şərik qoşmaq sayılır. Onları Allaha şərik qoşmaq. Yəni, çağıranlar çoxdur. İrandan var, Azərbaycandan var, dünyanın müxtəlif yerlərindən. İstəyir Hüseyn radiyallahu anh olsun, istəyir başqa bir kəs olsun. İndi sual verilir ki, hər yerdə hər səsi eşidən kimdir? Sözsüz ki, Allah Teala'dır. Deməli, bu çağıranlar, yəni etiqad edirlər ki, Hüseyn və yaxud da başqası onları eşidir. Deməli, hər yerdə hər səsi eşidən bu Allaha xas olan bir işdir. Deməli, məxluqu artıq bərabər tutmuşdur. Bu məsələdə Allaha bərabər tutmuşdur. Və həmçinin bəzən evlad istəyən var, şəfa, ruzi istəyən var. Və bunları da sözsüz ki, verən, bunları verməyə qadir olan Allah Teala'dır. Əgər bir insan ya filan kəs deyərək çağırırsa, artıq etiqad edir ki, filan kəs ona bunu verməyi, ruzi vermək, şəfa vermək və yaxud evlad verməyə qadirdir. Və bunu etiqad etməsə, çağırmaz. Və artıq, yəni bu işdə də rububiyyət məsələsində də başqasını Allaha bərabər tutmuş sayılır. Deməli, bu duada, yəni insana dua, yəni kiçik əməl gəlməsin. Duanın özündə tövhidin üç qismi də var. Rububiyyət tövhidi, uluhiyyət tövhidi və ad və sifətlər tövhidin üçü də vardır. Və Allah Teala buyurur ki: "Və qad rabbukumu du'uni əstəcib ləkum." Rəbbiniz buyurdu ki: "Dua edin, duanızı qəbul edim." İnnellezine yestekbiruna an ibadati, mənə ibadət etməyi təkəbbürlüyünə sığışdırmayanlar zəlil olaraq cəhənnəmə girəcəklər. Yəni Allah Teala buyurur ki: "Mənə dua edin, duanızı qəbul edim, mənə ibadət etməyi." Bu ayə açıq-aydın dəlildir ki, dua etməyə, çağırmaq ibadətdir. Və ibadət də Allah Teala'nın haqqıdır. Əgər bir insan, yəni ayəyə biz baxsaq, bu ayə, Qafir surəsi 60-cı ayəyə, "Və qal rabbukum ud'uni əstəcib ləkum." Rəbbiniz buyurur, dua edin, duanızı qəbul edin və mənə ibadət etməyə, yəni dua etməyi təkəbbürlüyünə sığışdırmayanlar zəlil olaraq cəhənnəmə girəcəklər.
Yəni bu ayda nə keçir? Sadəcə Allahı çağırmayan, dua etməyən insan cəhənnəmi qazanırsa. Yəni demədi şərik qoşursa. İndi görün deyir, onda Allahı qoyub və yaxud Allahla yanaşı başqasını çağıranın halı necə olar? Yəni ayədə keçir ki, dua etməyən, sadəcə dua etməyən. Şərik də qoşmur, sadəcə Allahı çağırmır. Allahı çağırmadığına, dua etmədiyinə görə insan cəhənnəmi qazanırsa, yəni görün onda Allahdan başqasını çağıranın halı necə olar? Ona görə bu əməl ən böyük günahdır. Ən böyük zülm sayılır. İnne şirke le zulmun azim. Allah Teala buyurur ki, həqiqətən şirk ən böyük zülmdür. Şirk ən böyük zülmdür. Necə də ki olmasın. Yəni insana hər bir şeyi verən Allah, ruzi, evlad, şəfa, bütün nimətləri verən Allah və sonra deyir ki, mən filan kəsi çağırdım, filan şey oldu, sağaldım və yaxud da şəfa oldu. Yəni bu insan, yəni zülm etməmiş olar mı? Yəni, ən böyük zülm sayılır. Necə ki, yəni bir insan evladını hər bir şeyinə təmin edir. Evladını hər bir şeyinə təmin edir. Ancaq qonşulara işləyir. Yəni qonşulara xidmət edir. Yəni bu evlad valideynə zülm etmiş olmaz mı? Allah Teala'nın vəsfi daha ucadır. Yəni Allah Teala hər bir şeyi verən Allah sonra deyir ki, filan yerə getdim, evlad oldu və yaxud da şəfa tapdım. Və buna görə bu cür dəhşətli bir günah olduğuna görə Allah Teala bu günah bağışlamır. İnna Allah la yaghfiru an yushraka bihi. Allah Teala özünə şərik qoşanı bağışlamır. Sual ortaya çıxır ki, yəni Allah Teala qatili də bağışlaya bilər, içki içəni də bağışlaya bilər və digər böyük günah sahiblərini də bağışlaya bilər. Çünki ayədə gəlir və bundan aşağı olan günahlar Allah Teala'nın istəyi altındadır. Amma Allah Teala özünə şərik qoşan bağışlamır. Yəni alimlər bunun izahında buyurur ki, yəni insan digər günahları nəfsinə qalib gələ bilmədiyindən edir. Amma insanın Allaha şərik qoşması isə, yəni birbaşa o nəfsin xəbisliyindən, murdarlığından irəli gəlir. O qədər, yəni dəhşətli bir günahdır. Və bu elə bir günahdır ki, insan bu günahı etməklə ömür boyu etdiyi ibadətləri, orucları, namazları, bütün ibadətləri zay olur. Və buna dəlil Zümer surəsi 65-ci ayədir. Allah Teala buyurur ki: "Vələqəd uhiyyəleyke və iləlləzîne min qablik ləyin əşrakta ləyəhbatanna əməlükə vələtəkunənə minəl-xasirin." Artıq sənə və səndən əvvəlkilərə vəhy olundu ki, əgər Allaha şərik qoşsan, bütün əməllərin batıl olar və xüsrana düşənlərdən olarsan. Əgər Peyğəmbər, haşa Peyğəmbər sansan bundan uzaqdır, şərik qoşsaydı onun əməli batıl olardı. Onda başqasının halı necə? Hətta Allah Teala En'am suresinde 18 peygamberin adını çekir. 18 peygamberin adını çekir ve sonra buyurur ki: "Velau eşraku lehabit anhum ma kanu ya'malun." Eğer bu peygamberler Allah'a şerik koşsaydılar onların emelleri batıl olardı. Ona göre insan Allah'tan korkmalı. İbadət sırf Allahın haqqı olduğu üçün onu yalnız Allaha yönəltməli. Və yəni Allah Teala həmçinin o deyir, ona görə bağışlamır ki, ibadət Allahın haqqıdır. Kim Allahın haqqına toxunursa, o insan bağışlanmır. Tövbə edərsə əlbəttə ki, dünyada tövbə edərsə bağışlanır. Yəni bu kimə aiddir? Tövbəsiz ölənə. Allaha şərik qoşur, tövbəsiz dünyadan köçürsə, yəni o insan yəni bağışlanmır, görün nə dərəcədə böyük bir günahdır. Yəni bu günah birbaşa Allaha söyüş sayılır. Birbaşa Allaha təhqirdir. Allah Teala qorusun. Allah Teala xalqımızı hidayət etsin, tövhidə yönəltsin və şirk bataqlığından çıxartsın. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm.